Dostlar, Bakıda bir məkan var, müştərilərinə 200 manatlıq qonaqlıq hədiyyə eləyir. Amma bir şərti var, videoya axıra qədər baxın. Station Music Hall mənə görə son bir ildə kəşf etdiyim ən yaxşı 5 restorandan biridir. Həftə sonu məkanın yeni kabab setini yoxladıq. 99 manatlıq set 6 nəfər üçündür. Setə 6 növ kabab daxildir. 2 cür lülə, antrikot, məkana özəl bastırma, ciyər, toyuq qanadları və tərəvəzlərlə bol belə bir kabab xonçası gəlir. Bundan başqa böyük toyuqlu pitsa, 4 növ salat, məzələr, içkilər də əlavə etsək, bax belə doyumlu bir set ortaya çıxır. Antrikotla lülənin bir-birinə sarılmasını ilk dəfə görürdüm. Kababların ümumi keyfiyyəti normal. Bircə bastırmanı bəyənmədim. Antrikotun dadı isə fantastika. İndiyə qədər yediyim ən yaxşısı deyə bilərəm. Məkanın ən böyük üstünlüklərindən biri uşaqlar üçün əyləncə zonasının olmasıdır. Uşaqları buraxırsan oynayırlar, özün də rahat istirahət eləyirsən. Canlı ifaları və daimi müştəriləri olan məkandır. Bu arada yeni kampaniyadan xəbər verim. Deməli, məkanda bir ay ərzində nə yesəz, çekin arxasına ad, soyad və nömrənizi yazıb təhvil verirsiniz məkana. Bir ayın tamamında canlı yayımda təsadüfi 5 çekin sahibi hədiyyə qazanacaq. Birinci yeri 200 manat dəyərində qonaqlıq gözləyir. İkinci yerin sahibi 100 manatlıq məclis qazanacaq. Digər yerlər üçün də 70, 50 və 30 faizlik endirimlər nəzərdə tutulub. Kiməsə qonaqlıq sözünüz varsa, bu kampaniya tam sizin üçündür. Station Music Hall-un səhifəsini izləyin, bu fürsəti əldən qaçırmayın.